Avqustun 29-undan bəri Bakıda Türkmenistandan daxil olan tozlu hava sağlamlıq üçün bir çox təhlükə yaradır. Rəsmilər bildirir ki, havada tozun miqdarı normadan 1,3 dəfə artıqdır. Bəs belə şəraitdə gözlərimizi necə qorumalıyıq? Baku City Hospitalın cərraf oftalmoloqu Leyda Kazımova tozlu havada gözlərimizi necə qorumalıyıq sualını cavablandırıb. İlk öncə nəmləndirici göz yaşları. Bunların hamısı tərkibində konservant olmamalıdır. Və əlbəttə ki, həkim tərəfindən təyin olub nəzarət altında istifadə olunmalıdır. Konyuktivit. Konyuktivitin növü dəqiqləşməlidir və ona uyğun müalicə tətbiq olunmalıdır. Konyuktivit müalicə olunmasa və ya doğru növü aşkarlanıb ona uyğun müalicə tətbiq olunmasa, keratit ilə buynuz qişanı iltihabi prosesi ilə fəsadlana bilər. İnsanlar allergik dövrü sentyabr, oktyabr allergik xəstəliklərin daha da aktivləşməsinin bir dövrüdür. Burada nəinki göz, burun, tənəffüs yollarının bir çox patologiyaları müşahidə olunur, seyli qişa qalınlaşır, nəfəs almaq çətinləşir, burunda tutulma, burun axmaları, gecə narahat yatmalar kimi müşahidə olan bir klinik hal baş verir. Burada nə? Burnu da tez-tez təmizləmək, nəmləndirmək, gözü nəmləndirmək, gözləri eynəklə, günəşdən və bu tozdan qorumaq və tənəffüs yollarımızı əlbəttə mövcud olan maskalardan qorumaq və tez-tez xoş otaq temperaturda maye qəbul etməkdir. Baku City Hospitalın cərraf oftalmoloqu Leyda Kazımova həmçinin bu cür tozlu hava şəraitinin gözlərimizə necə təsir etdiyini də açıqlayıb. Metropolis atmosferi üçün xarakterik olan toz, çox zəhərli maddələr və təhlükəli toplantılar çox aqressiv maddə kimi sayılır və çox komponentli gözə təsir bağışlayır mənfi olaraq. Bu sənaye, məişət müəssisələrin və nəqliyyat sənayesinin tullantıları, işlənmiş qazlardan asılmış təkərlərin mikro hissəcikləri qədər, kimyəvi reagentlər, ağır metal qalıqları, köbələk sporaları, hətta burada bir çox növ virusları da aid etmək olar. Bu cür zərərli komponentlərin şəhərin atmosferində konsentrasiyası çox yüksəkdir. Normalda çox yüksəkdir və son məlumata görə 2,5% faiz qədər artıbsa və əlbəttə ki, anormal quru hava fonunda şəhər tozunun daha da təhlükəli və travmatik olmağı mövcuddur. Çox təəssüf ki, biz bunu kliniki olaraq da müşahidə edirik. Gözlər üçün nə kimi təhlükə yarada bilər? Quru göz sindromu şəhər mühiti üçün çox uyğun bir xəstəlikdir. Çox təəssüf sayı da artır. Çünki quru göz sindromu bu biz quruducu, isidici, soyuducu vasitələri nə qədər istifadə edirik, bir o qədər də onun əks təsirini gözün ön hissəsində hiss edib və görürük. Buynuz qişaya travmatik zərər verir və burada əlbəttə ki, yaş kanalının fəaliyyətini yavaşladır. Bununla da yaş filmimiz pozularaq gözün ön qatlarının nəmlənməsi pozulur. Əlbəttə ki, havada da olan, daha öncə sadaladığım bütün növ infeksiyalar, köbələk sporaları, viruslar, onsuz da zəif qorunan buynuz qişanı sərbəst şəkildə bir də mənfi təsir bağışlayır. Bu iltihabi proseslərdə əlbəttə ki, kliniki olaraq biz fotofobiya, işıqdan qorxma və quru göz sindromuna xas olan yad cisimi, gözlərin qızarması, ağrı hissiyatı, hər növ konyuktivit, çox təəssüf konyuktivitin ağırlaşmaları keratit kimi, bulanlıq görmə kimi kliniki fəsadlarını müşahidə edə bilirik pasientlərdə. Bu cür hava şəraitində açıq havada olma saatlarını məhdudlaşdırmaq vacibdir deyə mütəxəssislər bildirir.